Bəzi dostlar və dəyərli izləyicilər. Deməli, təqaüd proqramları axtarmaq üçün saytları sizlərlə paylaşacağam və adlarını ekranda görəcəksiniz. Axırda da bütün listəsini sizlərlə bölüşəcəm. Daxil olduğunuz, məsələn, burada mən Azərbaycan seçirəm və sər və sər ixtisası götürürəm. Və aşağıda təqaüd proqramları var və əsas məsələ odur ki, bizim bu ölkəni təqaüd proqramı qarşılayır yoxsa yox. Və daxil olduğum bir təqaüd proqramına və burada aşağı daxil olanda orada müəyyən kriteriyalar var. Hansı ki, həmin kriteriyalara baxırsınız. Məsələn, burada ixtisaslardır. Hansı ki, bu ixtisaslarda təhsil almışsınız əgər bakalavrda, masterə bura verə bilərsiniz. Və Azərbaycanı da indi ekranda görəcəksiniz. Yəni, bu saytda demək olar ki, hər bir şey var. Yəni, sizin üzərinizə düşən odur ki, düzgün axtarış eləyib, düzgün baxasınız. Və mütləq şəkildə təqaüdə müraciət eləməmişsiniz və baxın ki, sizin ölkəni dəstəkləyir yoxsa yox.